Bu aforizmi hər kəs qəbul edir ki, məğlubiyyət yetimdir. Qələbənin atası anası çox olur. Rusiyanın strateji məğlubiyyəti yaxınlaşdıqca dünyadakı qlobal tarazlıq da onun əleyhinə dəyişir. Dünənə qədər Rusiya ilə daha yaxın olanlar indi uzaq olmağa başlayırlar. Bu tamamilə başa düşüləndir. Qərbin strateji üstünlükləri bu münaqişədə üzə çıxdı. Qərbin texnoloji baxımından, iqtisadi baxımından, kəşfiyyat baxımından, maliyyə baxımından, siyasi baxımından Rusiyadan qat-qat güclü olduğu ortaya çıxdı. Və qərbin sanksiyaların təsirli olduğu ortaya çıxdı. Ona görə də fikir verin. Məsələn, mən konkret olaraq bir neçə nisbətən belə deyək, tərəfsiz olmağa çalışan ölkələrin davranışında yaranan fərqlərə diqqəti çəkim. Rusiyanın necə qlobal düşərgədə təkləndiyini göstərməkdən ötürü. Məsələn, Rusiyanın ən böyük ümid yeri, güman yeri, arxalandığı, umduğu ölkə hansı idi? Çin. Çini az qala özlərinə müttəfiq kimi təqdim edirdilər. Və Çin həqiqətən də Rusiya ilə ticarəti artırmaqla, Rusiyadan çoxlu sayda neft qaz almaqla Rusiyanın iqtisadiyyatının ən az vəziyyətdən çıxmağına kömək edirdi. Rusiyaya hərbi baxımdan da istifadə olunan müasir texnologiyalar satırdı. İndi Çinin üzərində ABŞ-ın çox sərt təzyiqləri yaranıb. Və elə bu günlərdə də biz bu danışdığımız məqamlarda da ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə köməkçisi Sullivan'ın Çinə 3 günlük səfəri davam edir. Kanada ilə Çinin arasında, Avropa Birliyi ilə Çinin arasında da münasibətlər çox gərginləşir və Çinə açıq təzyiq olunur ki, Rusiyanın bu müharibədə duruş gətirməsinə kömək etməyəcəksən. Və nəticə var artıq. Deməli, Çin bankları artıq Rusiya şirkətlərinə xidmət göstərmirlər. Deməli, Rusiya-Çin arasında ticarət üçüncü ölkələrin vasitəsilə həyata keçirilir və bu da Çin məhsullarının Rusiyaya 30% baxalıya gəlib çıxmasına səbəb olur. Bu, Rusiyanın içkisidir, eləmi? Eyni zamanda Çin bu beynəlxalq sanksiya baskılarının altında məcbur olub o ikili təyinatlı, yəni hərbi baxımdan da istifadə olunan məhsulları Rusiyaya satmağı məhdudlaşdırır. Deməli, Çin özünü nə edir? Daha neytral aparmağa çalışır. Və bu arada Ukrayna ilə münasibətlərini gəlişdirir. Ukraynanın Xarici İşlər Naziri Kuleba Çinə yüksək səviyyədə səfər edir. Və Ukraynada çalışır ki, Çini neytralitetə çəksin. Çin artıq Rusiyanın bir mənalı tərəfdaşı, müttəfiqi yox, neytral tərəf kimi qalsın. Və Çin də haradasa bu obraza girir artıq. Deməli, Çin nə edir? Neytral mövqeyə çəkilməyə çalışır. Türkiyə, düzdür, hər zaman Ukraynaya ərazi bütövlüyünə dəstək verib, o cümlədən Kırım platformasında aktiv olub. Amma Rusiyaya ciddi yardımı var idi. İndi Türkiyədə həmin o Rusiyaya ciddi yardımını azaldı. Türk bankların Rusiya şirkətlərinə və hətta vətəndaşlarına xidmət göstərmir. Rusiya banklarının kartları Türkiyə banklarında işləmir və birdən-birə bir ilin ərzində 30% Türkiyə-Rusiya ticarəti aşağı düşür. Baxın, Azərbaycan-Rusiya ticarəti bir ildə 18% artır. Türkiyə-Rusiya ticarəti bir ildə 30% aşağı düşür. Bu təsadüf ola bilərmi? Yox. Deməli, Türkiyə nə edir? Məsafəni artırır Rusiya ilə arasında. İran. Uzun zaman biz alışmışdıq ki, İran az qala Rusiyanın özünü kölgəsi kimi aparırdı. O cümlədən, məsələn, verdiyi o şahid dronlara da çox böyük kömək edir ona. Bu gündə hələ düzdə onun zavodunu artıq Rusiyanın özündə də düzəldiblər. Amma həmin o şahid dronlarından Ukraynaya qarşı Rusiya uğurla istifadə edir. Ən azı başını qatır onların hava hücumundan müdafiə qüvvələrinin, bəzən də zərər də verə bilir. Amma İran indi son prezident seçkilərindən sonra, Məhsud Pezeşkiyanın prezident seçilməsindən sonra artıq siyasətini dəyişir. Mən bir neçə məqama sizin diqqətinizi cəlb edeyim. Bir, İran rəsmən Ukraynanın müstəqillik gününü təbrik elədi və onun ərazi bütövlüyünə dəstəyini ifadə elədi. Ötən il olmamışdı bu. Deməli, əslində bu savaşı Rusiya nədən ötürü aparır? Məhz o müstəqilliyi de facto son qoymaqdan ötürü. Deməli, Rusiyanın ən yaxın dünənə qədər müttəfiq olan İran nə edir? Çalışır ki, neytralitetə gəlsin. Deməli, Ukrayna ilə savaş vəziyyətinin bir addımlığındaydı, amma indi Ukraynanı təbrik edəcək bir vəziyyətə gəlib çıxır. Məsafə saxlayır Rusiyadan. İran
yaxın şərqdəki konflikti də savaşçı götürməyə çalışır. Hamınızın yadındadır yəqin ki, bu Həmas lideri Haniyənin öldürülməsindən sonra çox belə gürültülü bəyanatlar verilmişdi. Amma sonradan məlum oldu ki, Pezeşkiyan İranın dini lideri ilə danışıb ki, biz demək böyük konfliktdən qaçmalıyıq. Və görürsünüz, neçə müddət aradan vaxt keçib, böyük konfliktdən İran yayınmağa çalışır. Və İran daxili siyasətində də bəzi şeylər eləyir ki, axı daxili siyasət, xarici siyasət daxili siyasətin davamı da axı. Deməli, daxili siyasətində də İranın bir şeylər dəyişir. Uzun illərdən sonra ilk dəfədir ki, İslam Respublikasının dövlətin sözçüsü xanım seçilir. Yəni, bu bir yenilikdir. Ölkənin prezidenti Azərbaycan dilində, Azərbaycan türkçəsində müsahibə verir. Düzdür, bu dini liderində müəyyən vaxtaşırı açıqlamaları olub, bir neçə cümlədən ibarət Azərbaycan dilində, Azərbaycan türkçəsində. Amma ölkənin prezidenti rəsmən müsahibə verir Azərbaycan türkçəsində və söhbət təkcə Azərbaycan türkçəsindən getmir. Xüsusi komitə yaradıb, Konstitusiyanın 15-ci maddəsi ilə bağlı bütün İrandakı milli azlıq xalqlara, yəni fars olmayan xalqlara öz dilində yazıb oxumaq şəraiti yaradacağı ilə bağlı vədini icra eləməyə başlayır. Sentyabr ayından hazırlaşır ki, bütün o böyük xalqların hamısının nümayəndələrinin öz dilində yazıb oxumaq imkanları olsun. Bu, İranın daxili siyasətində böyük bir hadisədir. Yəni, bunların hamısı nəyi göstərir? İran çalışır ki, Rusiyadan məsafəni artırsın. Başqa ölkələr, Hindistan. Hindistanı, məsələn, az qala belə təqdim edirdilər ki, güya ki, Rusiyanın böyük bir strateji tərəfdaşıdır. Amma Hindistanda sammit keçirilir, Putin ora gedə bilmir. Və üstəlik də, demək, Modi Rusiya səfərinin ardınca dərhal Ukrayna analoji səfər edir və sonra da, deməli, nəticələri ABŞ prezidenti ilə müzakirə edir və Hindistanın müdafiə naziri də ABŞ-ın müdafiə naziri ilə hərbi strateji tərəfdaşlığı anındaca müzakirə edir və Hindistan hərbi tərəfdaş olaraq, deməli, dördlüyün, Sahil Okeanında yaradılan o dördlüyün üzvü kimi, orada Çinə qarşı bir dördlük formalaşıb, o dördlüyün üzvü kimi hərbi baxımından ABŞ-a bağlanır. ABŞ-a bağlanır, indi Rusiyadan çoxlu miqdarda neft alır. Uzaq, məsələn, Ruslar təbliğat aparırlar ki, bizim neftimizin əsas alıcısı olub Hindistan. Ucuz demək qiymətə Rusiya neftini alıb, əvəzində də rupi ödəyib. İndi Ruslar bilmirlər ki, o rupini neynəsinlər. Bu, belə deyək, beynəlxalq qəbul edilən bir valyuta deyil Hindistanın milli pulu. Yəni, Hindistan sadəcə Rusiyanın bu çarəsiz vəziyyətindən istifadə edib özü qazanır. Amma Rusiyaya bir şey qazandırmayıb. O da strateji seçimini qərbdən yana eləyir. Mən indi bu qlobal cənubun başqa ölkələrinin üzərində bir-bir dayanmaq istəmirəm. Avropanın içində. Avropanın içində Putinin və bu avtoritar rejimlərin hamısının iki tutarqası vardı. Serbiya, Macaristan. Axırıncı dəfə Macaristan baş nazirinin açıqlamaları nə vaxt görmüşsünüz? Nə zaman axırıncı dəfə veto eləyib Avropa Birliyinin qərarlarını? Artıq Macaristan hakim partiyası. Baş nazir xeyli sıxışdırılıb. Ona ciddi şəkildə izah edilib ki, Avropa Birliyinin qaydaları pozulmasın. Və ona görə də, deməli, Macaristan üstəlik də axı, demək, Orban səslərinin xeyrisini itirib. Ona qarşı yeni müxalifətdə cəbhə açılıb və son seçkilərdə o səslərini 9% itirib və üzə aşağı gedir. Deməli, o da mövqeyini zəiflədir. Serbiya. Serbiya son ümid yeridir Rusiyanın Avropanın içində. Serbiya rəsmən Avropa İttifaqına üzvlüyü seçir. Və Rusiyadan məsafə saxlayır. Hətta Vučić, baxmayaraq ki, deməli, Vučićin alternativləri Serbiyada ümumiyyətlə tam Avropa yönümlüdürlər. Güya hələ indiki prezident Vučić Rusiya yönümlüdür. O belə təmin edir ki, Serbiya Ukraynaya silah satsın. Rusiya yox ha, Ukraynaya silah satsın. Və özünü formal olaraq neytral kimi aparır Rusiya-Ukrayna savaşında. Rusiyadan yavaş-yavaş aralanır. Avropa İttifaqı ilə strateji tərəfdaşlığı genişləndirir və üzvülük mübarizəsi aparır ki, bizə üzvülük verin. Və ən altınca da 800 milyon dollarlıq Ukraynaya serb silahı satıb. Kimi gücləndirdi? Ukraynanı gücləndirdi. Yəni, mən indi siyahını uzatmaq istəmirəm. Hətta bu Venezuela ki var, bunu da deyim, bu mövzuda, deməli, bu mövzunu bitirək. Hətta bu Venezuelanın o diktator prezidenti Maduro belə Rusiya ilə məsafə saxlayır. Və yeri gəlmişkən, yəqin xeyli adam maraqlandı ki, nə oldu axı orada məsələ? Bilirsiniz, orada Maduro
bir bicili işlədi. Onun əslində prezidentlik səlahiyyəti hələ 2025-ci ilin yanvar ayına qədər var. O seçkini iyul ayında keçirdi. Amma təhvil təslim olmalıdır yanvar ayında. Yəni hələ yanvar ayına qədər onun baxıb görmə imkanı var. Və artıq indidən nə eləyib o? Seçkilər öz qələbəsini elan eləsə də, amma münasibətləri yumşaldı. Artıq Venesuelada dinc mitinglərin önü açılıb. Deməli, baxmayaraq ki, ilkin olaraq hüquqi baxımdan hətta qərar var müxalifət liderlərinin həbsi ilə bağlı, o qərar yerinə yetirilmir. Əksinə, Venezuelada dinc mitinglər davam eləyir, yəni temperatur salınıb aşağı və digər Latin Amerikası ölkələri ilə də danışıqlar gedir ki, bu hansı şərtlər altında Venezuelanı tərk edə bilər və Maduro düşünür ki, onun hələ vaxtı çoxdur. Onsuz da hələ yanvar ayında bunun 3-cü müddəti başlamalıdır. Yanvar ayına qədər o köhnə prezidentliyini eləyir hələ. Ona görə o da Rusiyanı bu prosesdən uzaqlaşdırıb. Əslində, Rusiyasız həll edir qərarlarını. Bu saat Venezuela-dakı prosesə, məsələn, Braziliyanın, Kolumbiyanın, Meksikanın, Venezuelanın qonşularının təsiri daha böyükdür, nəinki Rusiyanın. O belə artıq Rusiyanın sözü ilə hərəkət eləmir. Və Rusiyanın nəzarət elədiyi Afrika ölkələrinə qarşı da Ukrayna özünün əks əməliyyatlarını aparır. Yəqin hamınızın yadındadır o Wagnerçilərin necə Afrikada, demək, onların pusquya salınıb kütləvi şəkildə öldürülməsi ilə bağlı. Demək, bütün cəbhə xəttini düşünün, Afrikada, Latin Amerikasında, qlobal cənubda, hətta, deməli, yaxınlıqda Türkiyə yaxınlığında, hər yerdə Rusiyanın mövqeləri zəifləyir. Çünki hamı başa düşür ki, tərəflərin arasında qüvvələr rütbəti çox fərqlidir. Birləşmiş Qərb bütün mənalarda Rusiyadan onlarla dəfə güclüdür. Ona görə də, demək, hamı buna görə öz tərəfini seçir. Bircə ortalıqda qalıb səhv seçimini eləyən Azərbaycan hakimiyyətidir. O hakimiyyət ki, əslində Azərbaycan xalqını təmsil etmək haqqı yoxdur. Elə ona görə də mandatı xalqdan almadığına görə özünü bir təyər aparıb bağlayıb o avtoritar rejimlərlə, onlarla bir müddət də suyun üzündə qalmağa çalışır, amma çox səhv hesablamadı. Mən bütün dünyadakı trendi sizə qısaca izah eləməyə çalışdım.